Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Türkiyədə zəlzələ zamanı həyatını itirənlərin sayı artıb. Son məlumatlara görə 3549 nəfər ölüb, 22168 nəfər yaralanıb, 8000-dən çox insan isə dağıntılar altından xilas edilib. Xatırladaq ki, fevralın 6-sında Bakı vaxtı ilə 4:17 radələrində Türkiyənin Kahramanmaraş vilayətinin Pazarcıq rayonunda 7.7 bal gücündə zəlzələ baş verib. Saat 13:24-də isə Elbistan rayonunda 7.6 bal gücündə 2 zəlzələ qeydə alınıb. Prezident İlham Əliyevin tapşırığı ilə Fövqəladə Hallar Nazirliyinin yardımlardan ibarət növbəti təyyarəsi Türkiyəyə yola düşüb. Fövqəladə Hallar Nazirliyinə verilən məlumata görə mobil səhra hospitalı və 41 nəfərdən ibarət peşəkar tibbi və qeyri-tibbi heyət Türkiyəyə yola salınıb. Dağıntılardan ziyan çəkmiş insanların yerləşdirilməsi üçün nəzərdə tutulan çadırlar, yataq dəstləri, qızdırıcılar və digər avadanlıqlar isə yaxın saatlarda Adana şəhərinə yola salınacaq. Bu kadrlar İstanbul Havalimanı'nda lentə alınıb. İstanbul başta olmaqla Türkiyənin müxtəlif şəhərlərindən axtarış xilas etmə qrupları ilə yanaşı könüllülər zəlzələ bölgəsinə axın edirlər. Bu səbəbdən də terminallarda uzun növbələr yaranıb. İstanbul valisi Əli Yerlikaya deyib ki, saat 00:30-a qədər İstanbuldan 6718 personal və AFAD könüllüləri 41 təyyarə ilə bölgəyə göndərilib. Eyni zamanda İstanbul havalimanında gözləyən minlərlə yardım könüllüsü Adana, Hatay, Kahramanmaraş, Malatya, Qaziantep, Adıyaman və Diyarbəkirə getmək üçün bir-biri ilə yarışıb. Azərbaycanlıların zəlzələ ərazilərindən təxliyə olunması üçün avtobuslar ayrılıb. Bu barədə məlumatı Azərbaycanın Türkiyədəki səfirliyi yayıb. Səfirlik fövqəladə hal elan olunmuş vilayətlərdə zəlzələdən zərər çəkmiş və Azərbaycana təxliyə olunmaq istəyən vətəndaşlara müraciət edərək bildirib ki, təxliyə üçün nəzərdə tutulan avtobuslar 7 fevral saat 15:00-da siyahıda qeyd edilən təyinat nöqtələrində olacaq. Azərbaycanda mina axtaran qadın qrupları yaradılacaq. Bu barədə məlumatı BMT-nin inkişaf proqramının Azərbaycan üzrə rezident nümayəndəsinin səlahiyyətlərini icra edən Nuno Guayras deyib. O bildirib ki, bu layihə BMT-nin inkişaf proqramı üçün olduqca əhəmiyyətlidir. Bu layihə vasitəsilə məcburi köçkünlərin təhlükəsiz şəkildə öz evlərinə qayıtması təmin ediləcək, eyni zamanda Azərbaycanda mina təmizləmə əməliyyatlarını həyata keçirəcək ilk qadın qruplarının yaradılmasına töhfə verəcək. Layihənin həm də bir digər məqsədi qadınların humanitar mina təmizləmə kimi mühüm fəaliyyətlərə cəlb olunmasıdır. Rusiya polisi və Rusiya qvardiyasının qrom xüsusi təyinatları Moskva yaxınlığındakı Mıtışkıda yerləşən Granada restoranında kriminal avtoritetlərin toplantısına qarşı xüsusi əməliyyat keçirib. Birinci Proletarskaya küçəsində yerləşən müəssisəyə toplaşmış kriminal avtoritetlər narkotik və silah satışı ilə bağlı kriminal biznesdə aktual olan məsələləri müzakirə etmək üçün toplanıblar. Əməliyyat zamanı 48 azərbaycanlı, 2 dağıstanlı, 52 Ermənistan və Tacikistan vətəndaşı saxlanılıblar. Saxlanılan şəxslərdən oğlu silah götürülüb. Rusiya polisi onların cinayətlərdə əlinin olub-olmadığını və Rusiya ərazisində olmalarının qanuniliyini yoxlamaq üçün şöbəyə aparıblar.
Mikhail Saakashvili'nin partiyası parlament fəaliyyətini dayandırdı. Vahid Milli Hərəkət Partiyası parlamentdəki fəaliyyətini dayandırmaqla yanaşı fövqəladə vəziyyət rejiminə keçib. Buna səbəb isə Tbilisi Şəhər Məhkəməsi Gürcistanın keçmiş prezidenti Mikhail Saakashvili'nin cəzasının təxirə salınması və ya azad edilməsi ilə bağlı vəsaidəti təmin etməməsi olub. Mikhail Saakashvili'ni həbsdə saxlayan qərardan sonra Levin Xabershvili hakim partiyaya müraciət edərək sizin qayğısız həyatınız bitdi deyib. O, Tbilisi etirazların mərkəzinə çevirəcəyini açıqlayıb və paytaxta fəaliyyət planı hazırlamaq üçün bölgədən partiya nümayəndələrini gözlədiyini bildirib. Görünür, yaxın bir zamanda bütün Gürcistanı etiraz aksiyası bürüyəcək. Nikol Paşinyan Ermənistanda 71 hərbi hissəni satışa çıxarıb. Bu barədə məlumatı Hayistan fraksiyasının deputatı Gigan Manukyan Milli Assambleyada jurnalistlərlə söhbətində deyib. O bildirib ki, Nikol Paşinyanın imzaladığı 15 aprel 2022-ci il tarixli sənəd ondadır. Müdafiə Nazirliyindən də verilən məlumata görə 71 əmlakın satışı üçün imzalanan həmin sənədlər Dövlət Əmlakının İdarə Edilməsi Komitəsinə verilib. Burada 71 hərbi hissənin eyni zamanda Staliç alayının müxtəlif şəhərlərin hərbi hissələrinin ünvanları var və bu hərbi hissələr satışa çıxarılıb. Deputat bildirib ki, satışa çıxarılan hərbi hissələr fəaliyyət göstərmir və onların mühafizəsi də Müdafiə Nazirliyi üçün yükdür. Məhz satışa çıxarılmasının səbəbi də budur. Və sonda fevralın 8-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti bulutlu olacaq, gecəyə doğru bəzi yerlərdə sulu qar yağacaq, şimal-qərb küləyi əsəcək. Havanın temperaturunun anormal gedişi gözlənilir, belə ki, Bakıda və yarımadada gecə və səhər 4 dərəcəyə dək isti, axşam isə 0 dərəcə şaxta olacaq. Atmosfer təzyiqi 768 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 70-80% olacaq. Rayonlarda da sulu qar və qar yağacağı gözlənilir. Dağlıq və dağətəyi ərazilərdə intensiv olacaq. Qərb küləyi bəzi yerlərdə güclənəcək, havanın temperaturu gecə 1-5 dərəcə isti, gündüz 5-8 dərəcə isti, dağlarda gecə 8-13, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.